Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sabirabad şəhərində yerləşən mərkəzi bazarda baş vermiş yangın nəticəsində ümumi sahəsi 5 hektar olan bazar ərazisində bir-birinə bitişik tikilmiş müxtəlif təyinatlı ticarət obyektlərinin yanar konstruksiyaları 9000 kvadrat kilometr sahədə yanıb. Bu barədə bir qaza Fövqəladə Hallar Nazirliyindən bildirilib. Bazarın böyük hissəsi və digər ticarət obyektləri bitişik evlər yanğından mühafizə olunub. Qeyd edək ki, yanğın gecə saatlarında Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri tərəfindən tam söndürülüb. Sabirabad şəhəri ərazisində yerləşən bazarda baş vermiş yanğın Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri tərəfindən tam söndürülüb. Bu barədə bir qaza Fövqəladə Hallar Nazirliyindən bildirilib.